Nadir Qafarzadə deyirdi, Azərbaycanlıyam. Bilirsən, mən öz millətimi Azərbaycanlı məmləkətdə vətəndaşlığı bildirir. Sən bir Azərbaycan türküsən. Necə olur cənubda soydaşlarımız, bax, bizim kəndimizdə də var. Qardaşı İrandadır, necə o vaxtlar gedir. Bax, qardaşı, onlar deyir, türk, biz deyirik Azərbaycanlı. Biz hələ vətəndaşlığımızı, millətimizi bir əməlli seçə bilmirik, hələ qalsın ki. İnanın, çıxın bir nəfərdən soruşun, sən hansı millət? Biri türk deyəcək, biri deyəcək Azərbaycanlı, biri heç millətin nə olduğunu bilmir. Rus, Azərbaycanda yaşayan Rus milləti Azərbaycanlıdır. Bu bir mənalıdır. Almaniyada yaşayan və oranın vətəndaşı olan türk Almaniyalıdır. Bu bir vətəndaşlığı bildirir. Biz vətəndaşlığı özümüzə millət qoyuruq, sonra da deyirik dilimiz niyə bərbad günündə. Kim bir alimdir, elmi əsər yazmaq istəyir, götürür, nə bilim, bir qəribə bir ideya atır, buraxır ki. Məsələn, keçən dəfə elə bundan söz gəldi, yadıma düşdü deyim. Məsələn, sənət dünyasında bir mövzu buraxmışdım. Afət Fərman qızıdır deyəsən. Mənə qarşı bir kəskin. Deməli, məsələ necədir? Mən deyirəm ki, siz sənət dünyasının insanlarısınızsa, bir-birinizi sənətinizi qınayın. Məsələn, deyirəm, ay xanım, sən solfeggio nədir bilmirsən? Sən do major, re minor nədir bilmirsən? Sən allegretto, andante, moderato, prima, secunda, tertia, oktava bu anlayışları bilmirsən.